Mənə əxlaqsız deyir. Əxlaqsız özünsən. Öl canımı səndən qurtarsın. Sənə nifrət edirəm. Big Az'ın məlumatına görə bu sözləri müğənni Afət Fərman qızı öz Instagram hesabında yaydığı videoda bildirib. Müğənni bunu bir müddətdir ifasına görə qalmaqal yaşadığı xalq artisti Flora Kərimova haqqında deyib. Dediyin təhqirlərə hamısına məhkəmədə cavab verəcəksən. Sənin tərəfini tutanlar səhv məlumatlandırılıblar. Onlar bilmirlər ki, əvvəlcə təhqiri sən etdin. Belə Nəsimi dərdi çəkənsənsə, yıxdığın evlərin, dağıtdığın ailələrin, gözü yaşlı qalan balaların dərdini çəkərdin. Müğənni həmçinin kimliyindən asılı olmayaraq kimsənin onun şəxsiyyətini təhqir edə bilməyəcəyini açıqlayıb. Əks halda qarşı tərəfi təhqir ilə hədələyib.